Əlbəttə, sual oruç tutmaq kimlərə vacibdir? Necə? Oruç tutmaq kimlərə vacibdir? Oruç tutmaq kimlərə vacibdir? Oruç tutmaq hər bir müsəlmana. Birinci şərti nədir? İslam. Kafirlərə oruç tutmaq vacib deyil. Birinci şərt nədir? İslam. Müsəlman olmalısın. İkinci, həddi buluğa çatmış olmalısan, uşağa oruç tutmaq vacib deyil. Həddi buluğa çatmamış uşağa oruç tutmaq vacib deyil. Lakin o öyrənsin deyə, alışsın deyə oruç tutmağa o insan, o uşaq sövq olunur, həvəsləndirilir. Həmçinin ağlı üstündə olması da şərtdir. Ağılla da mı vacibdir? Dəli olanlara, qardaşlar, oruç tutmaq vacib deyil. Dəli olanlara oruç tutmaq vacibdir. Çünki hədisdə gəlmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, üç kəsdən qələm qaldırılmışdır. Yəni, etdikləri günahlara görə onlara cəza yazılmır. Nə də salih əməllərə görə savab yazılmır. Yəni, onlardan biri də dəli, hətta ağlı başına gələnə kimi. Bu baxımdan deyirik ki, həmçinin şərtlərdən biri nədir? Ağlı olmaq. Həmçinin oruc vacib olan şəxslərdən biri xəstəliyin olmaması. Xəstəliyin olmaması. Xəstəlik də iki qismə bölünür. Şəfası, müalicəsi olmayan xəstəliklər və keçici xəstəliklər. Əgər keçici xəstəlikdirsə, o insan müvəqqəti olaraq Ramazan ayının orucunu tutmaya bilər və sağaldıqdan sonra həmin orucu qəza edir. Amma keçici xəstəlikdir, yəni müalicəsiz xəstəlikdirsə, davamlı xəstəlikdirsə, həmin insan oruç tutmur və günə tutmadığı günlərin sayı ilə günə bir adam yedizdirir. İxlasla.com saytı tərəfindən təqdim olundu.